Kafe Park ve Ekonom Taksi, Çetin Hedef serialını təqdim edir. Əsgər ağayev, mən! Ay səni Fikrət, zarafatından qalmırsan da. Deyəsən, çatırıq. Axır ki, gəlib çıxdın. O gün Firuzə xala deyirdi ki, Ayxan gələn kimi başına torba kesirdəcəm, evləndirəcəm. Anam məndən xəbərsiz iş görməz. De görüm, ora gedək, yoxsa sizə? Bizə. Həm də biraz yorğunam. Evdəkilər də görmək istəyirəm. Ayxan, xala bilirdi sənin qız məsələni? Bilirdi. Amma atamın xasiyyəti biraz tündü bilirsən. Xəbər tutar qanqaraçılıq olar deyə heç kəsə bildirmirdik. Amma indi gedəndən sonra atama da danışacağım, bacılarıma da deyəcəm. Çatdıq. Neyinirsən? Gözdə sürpriz eləyək də. Yaxşı. Mən sənə xəbər eləyəndə gələrsən. Yaxşı? Yaxşı, get. Xəbər eləməmiş gəlmə. Yaxşı. Necəsən? Yaxşıyam. Xala qızı? Necəsən? Maşallah belə qız olmuşsan. Evdə kim var? Ana evdədir. Gedə evə. Necəsən, gözəlim mənim, elə darıxmışdım ki siz üçün. Bəs, anam anı? Ana! Ana? Ayxan! Ayxan! Necəsən, ana? Yaxşıyam. Elə darıxmışdım ki. Niyə xəbər eləməmsən? Elə bildim xəbəriniz var. Tamam.
O qarənət nədir? Atama nəs olub? Boşa düşmədim ana. Cavab ver ana. Məzarı hardadır? Qəsəbə qəbirsanlığı da dəfn eləmişik. Fikrət, mən atamın məzarını apar. Seri. Bəli, şeyx. Pazarda nə var, nə yox? Sakitçilikdir. Sakitçilik olardı. Bir il əvvəl Əlixanla nöqtəni qoymuşsan. Qara bazara ağ kəfən giyindirmişsən. Daha nə istəyirsən? Əlixan, Əlixan. Alejandro, Alejandro. Sən demişkən, Alejandro. Çox əclaf adam idi Alejandro. Bunlar bizdən qabaq bizi öldürməsə yaxşıdır. Rahat olma. İşi biliyor. Yaxşı. Öldürün. Baş üstə.
Dayan Recep. Yalvarırım. Öldürmeyin beni. Ne istiyorsun isteyen? Alihan oradadır. Öyle öz mekanında. Şeyh bunlar nene? Atın denize. İnsanlara bir xeyri dəyməyin. Heç olmasa balıqlar qarın toxusun. Şeyh, bəs bunları nəyin yox? Biz söz vermişdik bundan sonra bu işləri görməyəcək. Biz söz vermişdik. Deyəsən, köhnə xatirələrin yadına düşdü. Yox, elə belə. Bunları da atın dənizə. Qoy balıqlar yiyib bitəndən sonra deyil düyüsünlər bir az. Görmüşdü ki, oğul şəhid olar, ata məzar üstündə ağlayar. Amma bizdə əksin oldu. İndi mən sənin məzarın üstəyim. Yadımdadır. Uşaq vaxtı qapımızı yad adamlar döyərdi. Bacılarımı otaqda gizlədərdim. Özün çıxardın. Geri qaydanda gülə-gülə qaydardın. Deyərdin ki, borcumu verməyə gəliblər. Amma yadımdan çıxmışdı ki, bəlkə kimsə səni pəncərədən görə bilər. Amma darıxma. Geç tez. Həmin insanları sənin məzarın üstə diz çöktürəcəm. Bu riskin altına kim girə bilər? Kim öldürə bilər atamı? Nərman adında bir nəfər var. Əvvəllər tez-tez görərdim atamın yanında. Belə bir iş ancaq onun əlindən gələ bilər. Nərman? Onlardan tapa bilərəm. Eşitdiyimə görə dəniz kənarında bir restoran var. Ora tez-tez gəlir. Fikrət. İndi gecdir. Sabah məni ora apara bilərsən. Narahat olma, qardaş. Tapacağıq.
Allah sənə rəhmət eləsin ata. Hoş gəlmisiniz. Yer rəzəv eləmişdiniz. Nəriman adlı bir şəxs axtarım. Deyirlər tez-tez burada olur. İndi buradadır. Nəriman? Mən belə bir adam tanımıram. Mən işlədiyim müddətdə bura belə bir insan gəlməyib. Yaxşı. Üzr istəyirəm. Adınız necə oldu? Adım? Ayxan. Ayxan. Çox gözəl. Alo. Bura bir nəfər gəlmişdi. Ayxan adında. Nəriman müəllim soruşurdu. Yaxşı. Necəsən? Evdəki necədir? Son hadisələrdən sonra sən üçün çox qorxuram. Amma mən qorxmuram. Niyə? Çünki sənin kimi qorucu mələyim var. Bəlkə çıxaq gedək buralardan. Bəs ailəm? Sən ki bilirsən, mən ailəmi canımdan çox sevirəm. Bəs mən? Sənin öz yerin var, Sara. Əcəb, deyəsən bazara xan müştəri gəlib. Tanıyıram Ayxanı.
Rəhməti Əli xanın oğludur. Alejandro, Alejandro. Yəqin atası düşüb yadına. Bəs neyinəyik onu? Neyinəyə bilərik? Balanı atasına qovuşdurarıq. Onları qovuşdurmaqla daha yaxşı bir iş görmüş olarıq. Xəbər elə, başını qatsınlar gəlirik. Alejandro, Alejandro. Hə, Əlixan. Demişdim axı, bir gün görüşəcəyik. Elə bilirdim, pul hər şeyi həll edir. Hər şeyi bilmirəm. Amma sənin kişiliyin alınıb. Amma sənin həyatını həll eləyə bilməyəcək. Öldür. Mənə belə ucuz həyat lazım deyil. Düz deyirsən. Sənə lazım deyil. Amma sənin uşaqlarla ailə də lazımdır. Əgər kişiliyin olsaydı, ailəni bu məsələyə qatmazdınız. Yəqin çatmayıb kişiliyin. Seri! Yeni siz eləyin. Sənətlərə qol çəkdir. Sonra da biraz su verin sərinləncə. Hə, kişi. Açın bunu qollarını. Qabağda sənətlər, arxada da ailə, uşaqlar. Puh, şərəfsizlər.
oradadır müəllim. Bu gün balıqlar nəsə yeyib? Xeyr müəllim. Atın dənizə. Ah!